Bir də təhlil olunub ki, bəs əl qüdrət mənasındadır və bu məcazdır. Təbii ki, batil desəyi budur ki, Quranda məcaz yoxdur, bəli, sadəcə bu rafizələr və ya başqa firqələr, onlar nəinki ələ məcazdır. Ümumiyyətlə o Allah təalan o sifətləri ki, gəlib Quran-ı Kərimdə, səhih hədislərdə bizdə, onlar hamısına deyillər ki, bu məcazdır. Və məcazdir, məcaz deyib, məcazdır. Məcaz yəni qeyri-həqiqi. Və onlar demək istirlər ki, Quranda qeyri-həqiqi nələrsə var. Amma Quranda nə varsa, o həqiqətdir. Hə, ə, onlar bu yolla məcaz deyib başqa məna verirlər. Onun da səbəbləri var ki, oxşatmaqdan qorxurlar, qaçınlar oxşadılar, sonra qaçınlar başqa cür oxşadılar. Çünki qüdrət deyəndə bizdə də qüdrət var müəyyən qədər. Hə, təbii ki, qüdrətdən Allahın qüdrətində fərq var, bizim qüdrətdə. Həmçinin əldə də Allah nəhayəndən bizim əldə fərq var. Amma müqayisə edirlər başqa ailələrlə. Məsələn, gətirlər ki, əllə ilə etmək, amma deyirlər ki, yox, məsələn, günahlar əllən edilmir. O necə qardaş gətirib, orada bəs gözlə. Allah Subhanahu tala qısa danışıb. Və ərəb dilində sahabelərin nazır olanda, o Ola xaliç ələb idilər. Onlar başa düşdülər bu ayəni. Hər şey məyər gətirməli idi ki, gözlə, qulağla, burunla, ayaqla, əllə, qəlblə gətirib qısa, aydındır. Ona görə sahabelər hansı ayələr mazur olanda aydın olmayanda soruşurdular. Və Allahın orada Allahdan söhbət gedəndə, Allahın əlindən söhbət gedir, aydındır. Necə var ona layiq olan? Ona layiq olan. Aydındır yoldaşlar. Yəni o bir etanın üslubudur.